Koronavirusun JN.1 e. e. adlı yeni variantına yolxanların sayı artıb. Sentyabr ayında aşkar edilmiş bu virus ay yolxanların son 2 həftə ərzində kəskin şəkildə sayı çoxalıb. Mütəxəssislər havaların soyuması ilə virusun bu sıçrayışının gözləndiyini bildirib. Yerli ekspertlərin fikrincə virusun sürətlə yayılması onun immun sistemlərində koronavirusun digər variantlarından daha yaxşı ötürülə biləcəyini göstərir. JN.1 e. infeksiyasının simptomları öskürək, qızdırma, bədən ağrıları və yorğunluqdur. Da olmaqla əvvəlki koronavirus variantlarının yaratdığı simptomlara bənzəyir. Xüsusən də yaşlılar, körpələr, immun sistemi zəifləmiş və xroniki vəziyyətdə olan insanlar üçün virusa yoluxma riski yüksəkdir. Amerika Birləşmiş Ştatlarının Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzinin yaydığı məlumatda sanitariya gigiyena qaydalarına riayət etməklə yanaşı, maskalardan istifadə, mümkün olduqca qapalı yerlərdə havalandırmanın yaxşılaşdırılması, xəstələrə evdə qalmaq və ən son koronavirus peyvəndinin alınmasını vacibliyi qeyd olunub.